InvestSaaS investisiya şirkəti sizi salamlayır. Beynəlxalq valyuta birjalarında İngiltərə və Avrozonada siyasi və iqtisadi risklərin mövcudluğu avro və funta olan təzyiqlərin də artmasına təsir edir. Belə ki, avronun dollara və funtun dollara nisbətən məzənnələri müvafiq olaraq 1 dollar 14 və 1 dollar 28 sentin altında ticarət edilməkdədir. Bununla yanaşı Amerika iqtisadiyyatının dair fundamental göstəricilərin də qarşı açıqlaması burada qeyri-müəyyənliyin daha da artmasına təsir edir. Dünyada siyasi və iqtisadi risklərin artdığı bir şəraitdə qızıl olan tələb də daha da artıb. Belə ki, qızılın bir unsiyası üzrə qiyməti hal-hazırda 1214 dollara təklif edilməkdədir və 1216 dollarda yuxarı istiqamətdə qrarak üzərində qalarsa, bahalaşma 1225 dollara kimi də sürətlənə bilər. Əlavə məlumatlar üçün investsaaz.az/analiz saytından istifadə edə bilərsiniz. InvestSaaz investisiya şirkəti sizə yatımlarınıza uğurlar arzulayır.